Herbiniz sağ olun. Bu video izahımızda 9. sınıf çizgi 7. Yani 7. bölüm özü summativ tapışıqları, qiymətlənim tapışıqlarını izah edəcəm. Deməli, burada uşaqlar, sırf bərabərsizlərə ait olan bir bölmədir. Yəni, ancaq bax, birdən neçəyə qədər sualdır, 17-yə qədər sualdır. Gəlin, indi baxaq bir-bir izahlarına və həllərinə. Gəlin, birinci suala baxaq. Sual birdən nə deyilir? Sual 1. Deyilir ki, modul x minus 1 kiçikdir 3,2. Bərabərsizlə deyən tam ədədlərin cəmini tapın. Əgər kiçik işarə veribsən moduldan sonra, deməli biz mənfi 3,2 kiçikdir. X minus 1 kiçikdir 3,2 yazmalıyıq. Hər tərəfin üzərinə işimiz bu da x-i tənha saxlamaqdır, yəni tək saxlamaqdır. Ona görə hər tərəfin üzərinə 1 əlavə etsək, mənfi 2,2 kiçikdir. X kiçikdir 4,2. Bu aralığa daxil olan tam ədədlər hansılar olur? Mənfi 2, plus, mənfi 1, ona görə minus yazıram. Minus 1, plus 0, plus 1, plus 2, plus 3, plus 4. Müsbət mənfi 2, müsbət mənfilər 7, qaldı 7. Doğru cavab olur. Ədədlərin cəmini soruşur. Bu da cavab olur 7. İkinci suala baxaq gəlin. Sual 2. Mənfi 6 kiçikdir 2, kiçikdir 6. Bərabərsinin modul işarəsini köməklə yazın. Deməli uşaqlar, bu tip bərabərsini yazın da necə yazırsınız? Bax, bu x-i sarsız modula və bu tərəfi götürürsünüz. Yəni modul x kiçikdir 6. Çünki modul x 6-dan kiçik olan halında mənfi 6 kiçikdir 2, kiçikdir müsbət 6 yazırıq. Bax belə. Ona görə doğru cavabımız olur C variantı. 3-cü sual. Bərabərsizliyi həll edin. 2 minus kök altında 5 bölünsün. 2x minus 3. Belə veribdir bizə. Böyükdür bərabər 0. Düzdür. İndi baxın 2 minus kök altında 1, kök altında 4, minus kök altında 5 demək. Düzdür. Mən bu 2-ni yazıram kök altında 4 kimi. Kök altında 4-dən 5 çıxanı mənfi edir. Əgər kəsrin məxrəci və da sürət mənfi edirsə, məxrəc də mənfi olmalıdır ki, mənfini mənfiyə böləndə müsbət eləsin. Deməli 2x minus 3 kiçikdir 0. Artıq mən nə olsun ki burada bərabər işarəsi var. Bərabər edə bilmərəm 0. Çünki məxrəc 0 ola bilməz. 2x kiçikdir 3. X də kiçikdir 1,5-dən. Baxın, ədəd oxu. 1,5 eləmi? Və 1,5-dən 2 ədədlər. Yəni bu mənfi sonsuzluğa doğru gedir. Mənfi sonsuzluq 1,5. Doğru cavab oldu. 3B variantı. 4-cü suala gəlin baxaq. Sual 4. Nə verir bizə? 5x minus 2 böyükdür bərabər 2x plus 7. Birinci bəlkə bunu həll edim. Çünki bərabərsə sistemdir. Buna görə bu şəkildə birinci bunu həll edəcəm. 5x minus 2x böyükdür bərabər 7 plus 2. 3x böyükdür bərabər 9. X böyükdür bərabər 3. Bu mənim birinci həllim. İkinci nə verir bizə? 4x plus 2 böyükdür bərabər 5x minus 10. Bir tərəfə keçirdirəm. 4x minus 5x böyükdür bərabər mənfi 10 minus 2. Mənfi x böyükdür bərabər mənfi 12. Deməli, mənfiyə bölündə işarə dəyişir. X kiçik bərabər 12. İndi baxın. X deyir 3-dən 3 daxildir. Böyük ədədlərdir. Müsbət sonsuza doğru. 12-dən isə 12-də daxil kiçik ədədlərdir. Deməli, bunların sistem olduğuna görə kəsişməsini götürməliyəm. 3-12 aralığında. Deməli, 3-12. Bu aralığa daxilın tam ədədlərin sayını soruşur. 12-dən 3 çıxıb üzərinə 1 gələn bərabər 10 dənə. Ya belə taparsa deyək 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 sayaq. 2, 4, 6, 8, 10. Yenə də 10 dənə olmuş olur. Ədədlərin tam ədədlərin sayını soruşur. Doğru cavab olur 10. Davam edək. 6-cı sual. 5-ci sual daha doğrusu. Sual 5. Nə deyilir 5-ci sualda? Deyir ki, 9 minus x-in kvadratı bölünsün. Modul x plus 2 böyükdür bərabər 0. Bərabərsiz və ödəyən tam ədədlərin cəmini tapın. Modul onsuz həmişə müsbətdir, düzdür. Modulda heç vaxt mənfi çıxmır. Amma x plus 2 fərqli olmalıdır 0-dan, x fərqli olmalıdır mənfi 2-dən. Mənfi 2 qiymətini ala bilməz. Çünki məxrəc 0 ola bilməz deyə. Deməli, sürət də kəsrin qiyməti, yəni işarəsi müsbət olması üçün sürət də müsbət olmalıdır ki, müsbəti müsbətə böldükdə müsbət etsin deyə. 0-dan böyük bərabərdir. 3 minus 2, 3 plus 2, böyükdür bərabər 0. 0-ları olur mənfi 3. Bax belə, mənfi 3 ilə müsbət 3. Düzdür. 0 qiyməti verəndə müsbət, mənfi, mənfi. İndi baxaq, bizə lazımdır müsbət aralıq, mənfi 3 ilə 3 arası. İndi ki, bu aralıqda olan tam ədədlərin cəmini soruşur. Deməli, nə olacaq? Mənfi 3, minus 2, minus 1, plus 0 yazmıram, 1 üstə gələk 2, plus 3. Baxın, bir-birini islah apardı 0. Doğru cavab oldu 5, A variantı. 6-cı sual. Sual 6. X kvadratı, qoy, belə yazım ki, bilim. X kvadratı minus, x kvadratı böyükdür x-in kubu. Bərabərsini həll edin.
tərəfə keçirdərəm, böyükdə 0-dan. X-in kvadratını çıxardaram, 1 minus x qaldı, böyükdə 0. Sıfırların tapanda biri 0 olur, biri 1 olur, düzdür, heç biri daxil deyildir. Məsələn, mən bu aralığa 2 qiymətini yazsam, mənfi edər. 0 ilə 1 arasında hər hansı bir qiymət yazsam, müsbət edər. 0-dan kiçik qiymət yazsam, yenə müsbət edər. Bilirsiniz nəyə görə? Məsələn, 0.5 yazdım. 0-dan 125 kvadratı vurulsun, 1 minus 0.5. Müsbət, müsbət, müsbəti müsbətə vuranda yenə müsbət. Bizə lazımdır müsbət aralıq. Baxın, bu aralıq. Cavabımız olur. Mənfi sonsuzluq 0, birləşir 0, 1. C variantı bizim doğru cavabımızdır. Bax belə. 7-ci sual. Sual 7. B-nin hansı ən böyük tam qiymətində 4 ədədi? Bax, 2x kvadratı plus bx minus 54 kiçik bərabər 0. Həllər çoxluğuna daxildir. Mən gətirib x-i yerinə 4 yazsam, 16, 32 plus 4b minus 54 kiçik bərabər 0. İndi 32-dən 54 çıxanda 4b minus 54-dən 32 çıxaram, 22. 22 qalır, düzdür. Kiçik bərabər 0. 4B kiçik bərabər 22, B də kiçik bərabər 22-nin 4-ə bölünə 5-dən 10-da, deməli 4 almış, 5-dən 10-dan içə 5 almış oluruq. Bax belə. B-nin hansı deyir ən böyük tam qiymətində 5 qiymətində. 5-dən 10-da 5-dən kiçik 5 qiymətində ödəyir. Bax belə. Davam edək növbəti. Deməli birinci idi. 7-cini yazdıq. 8-ci suala baxaq indi. Sual 8. A-nın hansı qiymətində üçərtisi istənilən x-i müsbət qiymətlər alır? Deməli, burada nə edirik? Ax kvadratı minus 4ax plus 4 düzdür. Müsbət qiymət 0-dan böyük qiymət alması üçün, yəni kvadrat üçərliyi ümumiyyətlə ax kvadratı üstə gələk bx plus c. Həmişə müsbət qiymət alması üçün a-sı 0-dan böyük, diskriminant 0-dan kiçik olmalıdır. Yəni a mütləq 0-dan böyük olmalıdır. Bu bir qayda. Diskriminant tapaq, b kvadratı 16a kvadratı minus 4a isə 16a edir. Kiçikdir 0. Buradan 16A-nı çıxarsaq vuruq kimi A-1 kiçik 0. Sıfırları biri 0 və 1 olur. Düzdür. Biri oldu 0, biri oldu 1. 0 və 1. Deməli, biz burada neyini? 2 qiymətini yerinə qoyduq. Müsbət, mənfi, müsbət. Bizə lazımdır mənfi aralıq. Və bir də. Qeyd etmişik ki, A 0-dan böyük olmalıdır. Bax, belə böyük. Bunların kəsişməsi olur 0, 1. 0, 1. Bax, belə. 0, 1 bizim doğru cavab olur. B variantı. 9-cu suala baxaq. Sual 9. X kvadratı plus 4 bölünsün 2. Kiçikdir bərabərdir 4. Bərabərsində həll edin. Neyini bir tərəfə keçirirəm. Minus 4 kiçik bərabər 0 yazıram. X-ə ortaq məxrəc gətirsəm. X kvadratı minus 4 kiçik plus 4 kiçikdir bərabər 0. X minus 2-nin kvadratı edir bu belə. Bölünsün 2 kiçik bərabər 0 bu şəkildə. Düzdür. İndi x minus 2 verdi bizə tamamilə doğrudur. Bax, bu həmişə sıfırların tapanda sürət həmişə onsuz da belə deyək də müsbət qiymət alır. Sürət üçün yəni, bir fərqi yoxdur. Və müsbət mənfi olması üçün deməli x mənfi qiymət almalıdır. Ya belə deyin, ya belə düşünə bilərsiniz. Yəni, mənfi ədədlərdə bir də 2 ödəyir sıfıra bərabər olması üçün. Məsələn, A variantı burada düşünürəm. Ya da belələyə bilmirsə sıfırın tapın. Sıfıra bir sıfır olur. Eləm daxil deyil. Bir də 2 olur. 2 daxildir. Baxın. Məsələn, mən bura həmişə müsbət, 3 qiyməti qoyunda müsbət, müsbət, mənfi. Mənə lazımdır mənfi aralıq. Bax, bu aralıq. Mənfi sonsuzluq 0 daxil deyil. Axı, mən 2-nin içini qaralamışam, birləşir neçə 2. Yəni, 2 də daxil olacaq. Bax, belə. Doğru cavab olur. 9A variantı. 10-cu suala baxaq. B-nin hansı qiymətində tənliyin həqiqi kökü yoxdur? Ümumiyyətlə, tənliyin həqiqi kökü, yəni bu kvadrat tənlikdə elə deyilmi? Həqiqi kökü olmaması üçün diskriminant 0-dan kiçik olmalıdır. Buranın diskriminantı tapanda B kvadratı minus 4A-sə 4-ü 4-ə vurun 16, kiçik 0. Vurqularını ayırsaq B minus 4, B plus 4, kiçik 0-dan. Mənfi 4, müsbət 4, sıfırları düzdür. Sıfır qiyməti mənfi qoyanda mənfi, müsbət, müsbət. Çünki sıfır qiymətini gətirib bax burada yerinə qoyanda 0 minus 4, 0 plus 4, mənfi 4-ü müsbət 4-ə vuranda mənfi 16 ilə ona görə birbaşa sıfır qiyməti qoyub yerini mənfi yazırıq. Bizə lazımdır mənfi aralıq ki, bu da olur. Mənfi 4 ilə müsbət 4 aralığı hansı qiymətində? Mənfi 4, 4 aralığı qiymətlərində. 11-ci suala baxaq. Sual 11. K-nın hansı qiymətində 3x kvadratı plus kx plus 3 bərabər 0. Tənliyin 2 müxtəlif kökü var. Ümumiyyətlə, tənliyin 2 müxtəlif kökü olması üçün bunun diskriminant 0-dan böyük olmalıdır kvadrat tənlikdə. D bərabər k kvadratı minus
9 defa 4'ün 36 edil. Böylece 0'dan. Vurgularını ayırsak k minus 6, k plus 6 büyüktür 0'dan. Sıfırlar menfi 6 ile müsbət 6 olur. Sıfır koyanda menfi, müsbət, müsbət. Bizə lazımdır müsbət aralıq. Deməli necə oldu? Menfi sonsuzluq, menfi 6 birləşir. 6 müsbət sonsuzluq. Bax belə. Menfi sonsuzluq, menfi 6 birləşir. 6 müsbət sonsuzluq. Devam edelim. 12. sual. Sual 12. Nə deyilir? Həll edin. Birinci A'sına baxırıq. Modul 2x minus 1 kiçikdir bərabər 3. Deməli, mənfi 3 kiçik bərabər 2x minus 1 kiçik bərabər. Ümumiyyətlə, modulda kiçik olanda həllərin kəsişməsi, böyük olanda birləşməsi götürülür. Və kiçik olanda moduldan sonra kiçik işarəsi varsa bu şəkildə həll etmək daha məqsədə uyğundur deyə düşünürəm. Buradan hər tərəfin üzərinə bir cəzək. Mənfi 2 kiçik bərabər 2, kiçik bərabər 4. 2-yə bölsək, mənfi 1 kiçik bərabər 2, kiçik bərabər 2. Deməli, mənfi 1 kiçik aralığı. Bura oldu. Deməli, mənfi 1 özü daxildir. 2, 2 daxildir. Belə. İndi gəlin bu B-sinə baxaq. B-sində nə deyir? Modul içində modul x plus 1 minus 3. Elə mi? Kiçikdir 4-dən. Mənfi 4 kiçikdir. Modul x plus 1-dən. Elə mi? O da minus 3. Kiçikdir 4-dən. Yenə kiçik işarəsi olduğuna görə hər tərəfin üzərinə üç gəlsə, mənfi 1 kiçikdir, modul x plus 1, kiçikdir 7-dən. Bunu iki hissəyə ayıra bilərik. Yaza bilərik x plus 1 modulda mənfi 1-dən böyükdür, bir də modul x plus 1 7-dən kiçikdir. Onsuz da bu modul, modulun içində neçə çıxırsa çıxsın, mənfi sonsuzluq, müsbət sonsuzluq, həmişə ödəyir. Yəni, müsbətdir də, istənilən müsbətdir və ya da 0, mənfi ədəddən böyükdür. İkinci halda, mənfi 7 kiçikdir, x plus 1 kiçikdir, müsbət 7-dir. Hər tərəfdən 1 çıxsaq, mənfi 8 kiçikdir, x kiçikdir, 6. Bax belə, mənfi 8, 6 və bu ikisinin kəsişməsində mənfi 8, 6 aralığına düşür. Nə soruşur? Bizdə mənfi 8, 6 daxil deyil. Mənfi 8, 6. Şuna baxın. Diyotaş mənfi 7 qoydu. Mənfi 7 qoyanda bura olur mənfi 6, müsbət 6 çıxır. Düzdür. 6-dan 3 çıxında 3, 3 də kiçik olur 4-dən. Görürsün, ödəyir. Həmişə ödəyir. Doğru cavab oldu. Mənfi 8, 6. 13-cü sual. Sual 13. Üç bucağın bir tərəfi 6, ikinci tərəfi 9-dur. Üç bucağın perimetrinin 5 cm-dən kiçikdirsə, üçüncü tərəfin uzunluğunun ən böyük və ən kiçik tam qiymətləri neçə ola bilər? Perimetr nəyidir? Tərəflərin uzunluqlarının cəmidir. 6 plus 9 plus 2 kiçik olmalıdır 25-dən. 15 plus 8 kiçikdir 25-dən. İkisi də kiçikdir. Deməli, 25-dən 15 çıxanda 10-dan. Və bir də 3 bucaq bərabərsizliyi bilirik də. Biz 3 bucağın iki tərəfinin fərqi 3-cü tərəfdən kiçik, cəmi isə 3-cü tərəfdən böyük olmalıdır. Modul təbii ki. 3 kiçikdir 2 kiçikdir 15. Və baxın. İkiz 3 ilə 15 arasında qiymət almalıdır. Və biri deyirik ki, 10-dan da kiçik olmalıdır. Bu da 10. 10-dan da kiçik olmalıdır. 3-10 aralığında qiymət ala bilər deməli. 3 və 10. Deyir ki, ən böyük və ən kiçik qiymətlər. Ən böyük qiyməti 9. Ən böyük qiymət. Ən kiçik qiyməti neçə olacaq? Ən kiçik. 4. 4 da bunun ən kiçik qiyməti olacaq. Davam edək. Növbəti 10. İkinci sualı yazdıq. Deməli, 4 və 9 oldu. 4 ən böyük və ən kiçik. 4 və 9. 14-cü suala baxaq, gəlin. Deyil ki, vurulan zərbədən topun qalxdığı hündürlüyün metrlə, T uçur zamanda saniyə ilə asılığı H-də bərabər, mənfi 5 T kvadrat plus 20 T üsulu verilmişdir. Zamanın hansı aralarında top yerdən 15 metrdən daha yüksək olacaq. 15 metrdən yüksək olacaq. O deməkdir ki, H-də 15-dən böyük olmalıdır. H-də də yerinə yazaram ki, mənfi 5T kvadratı plus 20T böyük olmalıdır 15-dən. Minus 15 yazıb bir tərəfə keçirə bilərəm. Düzdür, əlbəttə keçirə bilərəm. Minus 15 yazıram. Böyükdə 0 oldu. 5-ə bölsəm, T kvadratı, mənfi 5-ə bölsəm, minus T plus 3, böyükdə 0. Vurqularını ayırsam, T minus 3, T minus 1 olur. Düzdür, böyük 0. Sıfırları 1 və 3 oldu. Sıfır qiyməti, məsələn, 4 qiyməti verəndə müsbət, mənfi, müsbət. Bizə lazımdır. Deməli, mənfi, bir dəqiqə. Mənfiyə bölmüşəmsə, şərt tez dəyişməlidir. Yaddan çıxmasın tez. Və mənfi aralıq lazımdır. 1-3. 1-3 aralığında deməli, zaman hansı anında? 1-3 anında, 1-3 aralığında belə deyək də top 15 metrdən daha yüksəkdə olacaqdır. Deyir ki, zaman hansı anlarda topun yerdən məsafəsi 15 metrdən az olar. 15 metrdən az olardı o deməkdir ki, HT 15 metrdən az olsun da düzdür.
Kiçikdir 15 olsun. Eyni məsələdir, eyni məsələdir. Deməli, mənfi 5T kvadratı plus 20T kiçik olmalıdır 15. Bir tərəfə keçirdir, kiçikdir 0 yazırıq. Mənfi 5T kvadratı minus 4T plus 3, böyükdir 0. Sıfırlarını tapanda, baxın, bizə bu dəfə lazımdır müsbət aralıq. Müsbət aralıq, bax, budur. Deməli, mənfi sonsuzluq 1 birləşir, 3 müsbət sonsuzluq cavabı bizim ikincinin, B-nin cavabı olar. 15-ci sual, sual 15. Uyğunluğu müəyyən edin. Birinci, x kvadratı, deməli, min, x kvadratı kiçikdir 9. Bir tərəfə keçirdirəm, minus 9 kiçik 0. Vurğularını ayırsam, x minus 3, x plus 3 kiçikdir 0. Sıfırlarını tapsam, burada oldu mənfi 3, burada oldu müsbət 3, düzdür. Sıfır qiymətində mənfi, müsbət, müsbət, mənə lazımdır mənfi aralıq. Mənfi 3, 3 kökdür. Ən böyük tam həlli. Tam həllənin cəmini tapsam, mənfi 2, plus, minus, plus, mənfi 1, yəni minus 1, plus 0, 1, 2. Tam həllənin cəmi 0-dır, 1-dir. Getdi. Ən kiçik tam həlli mənfi 2, ən böyük tam həlli müsbət 2-dir. Bu da yoxdur cavabda. İndi ikincini yazıram. İkinci. X-in kvadratı kiçikdir 9x. X-in kvadratı minus 9x kiçikdir 0. X-i çıxarsam x minus 9 edər. Kiçik 0. Sıfırları. 0 və 9. Düzdür. Sən 10 qiymət qoyanda müsbət, mənfi, müsbət. Bizə lazımdır mənfi aralıq 0, 9. Deməli, bunun ən kiçik tam həlli neçə olur? Ən kiçik tam həlli 1-dir. B variantı. Ən böyük də soruşsaydı 8 olardı. Verməyib. Üçüncü nə deyil? X kvadratı kiçikdir bərabər 3x. Bir tərəfə keçirsək, minus 3x kiçik bərabər 0. X ortak vuruq kimi çıxarsam, x minus 3 kiçik bərabər 0. Sıfırları 0 və 0 da daxildir. Bu dəfə 3 də daxildir. Bərabər işarəsi var. Çünki 4 qiymət versəm, müsbət, mənfi, müsbət. Bizə lazımdır mənfi aralıq 0, 3. Ən kiçik tam həlli 3-dür. 0, daha doğrusu, ən kiçik 0 da daxildir. Axı, A variantı. Ən böyük tam həlli 3-dür. 3 də daxildir. A-nın C. Anam, bax, bu C variantıdır. 1D, 2B, 3AC doğru cavab olmuş oldu. 16-cı suala baxaq. Sual 16. 1 bölünsün x minus 1, kiçik bərabərdir 1. Bərabərsini həll edin. Bu 1-i bu tərəfə, yəni sol tərəfə keçirib, kiçik bərabər 0 yazıb. X minus 1 ortak məxrəc gətirirəm. 1 minus x minus 1, kiçik bərabər 0. X minus 1-də 1 minus x plus 1 edir, kiçik bərabər 0. Ki, bu da bizə nəyə verir? Bu da bizə verdi. 2 minus 2, x minus 1, kiçik bərabər 0. Sıfırlarını tapaq. Sıfırları 1-i müsbət 1-dir. Daxil deyil. Məxrəc sıfırla bilməz. 1-i də müsbət 2-dir. Bura sıfıra bərabərlik olduğuna görə 2-ni daxil götürəcəyik. 3 qiymətində mənfi. Biz hər hansı 1.5 qiymətində müsbət, mənfi. Bizə lazımdır mənfi aralıq. Düzdür. Mənfi sonsuzluq, mənfi 1. Bax, cavab belə olur. Mənfi sonsuzluq 1 birləşir. 2 müsbət sonsuzluq. Bu da bizim cavabımız olmuş oldu. 17-ci sualımız. Sual 17. Bərabərsizliyi həll edin. A variantına baxıram. Kökün altında 2x minus 3 kiçikdir 1-dən. Buradan birinci halda 2x minus 3 0-dan böyük bərabər olmalıdır. 2x böyük bərabər olmalıdır. Üstən x də böyük bərabər olmalıdır. 1-10-da 5-dən. İkinci halda hər tərəfi kvadratı yüksəltsə 2x minus 3 kiçik olmalıdır 1-dən. 2x kiçikdir 4-dən. X də kiçikdir 2-dən. İndi baxın. X deyirik ki, 1.5-dən böyük və yaxud da bərabər olmalıdır. Sonra deyirik ki, amma 2-dən və kiçik olmalıdır. Deməli, aldığı qiymətlər kəsişmə düşür. Kəsişmə düşür 1.5 ilə 2 aralığına. 1.5 daxildir, amma 2 daxil deyildir. B variantına gəlin, baxaq, həll edək. Kökün altında 3 minus 2, böyükdür bərabər 2. Düzdür. Birinci halda kök altı ifadəyə çox mənfi ola bilməz. 0-dan böyük bərabər olmalıdır. X də kiçik bərabər olmalıdır. 3 işarəni dəyişdim. İkinci halda kvadrata yüksəltsək, 3 minus x böyük bərabər 4, mənfi x böyük bərabərdir 1, x də kiçik bərabər mənfi 1. Baxın, 2-iz 3-dən nə olmalıdır? Kiçik bərabər olmalıdır. Düzdür. Bir də deyir, 2-iz mənfi 1-dən, mənfi 1-də burada da nə olmalıdır? Kiçik bərabər olmalıdır. Hər ikisinin kəsişməsi mənfi sonsuzluq, mənfi 1. Mənfi sonsuzluq, mənfi 1 olmuş olur. Məsələn, burada mənfi 2 versəm ödür. Mənfi 3 versəm ödür. Çünki kök altı ifadəmişə müsbət olur və hər biri 2-dən böyük olur. Bax belə. Bu qədər. Diqqətinizə görə sağ olun.